Heydər Əliyev Parkının düz yanında Abşeron City yaşayış kompleksində 16 mərtəbəli binanın 9-cu mərtəbəsində gözəl təmir olunmuş əla bir mənzil satılır. Bura mənzilimizin yataq otağıdır. Yataq otağının qarşısında eyvandır. Yataq otağı ilə tanış olduq. Mənzilimizin giriş hissəsi. Girişdə sağda samzel yerləşir. İdeal şəkildə təmir olunub bahalı materiallardan. Sol hissədə yerləşir qonaq otağımız. Qonaq otağının baş tərəfində mətbəx yerləşir. Mənzilimizin ümumi sahəsi 40 kvadratdır. Qiymət 77 min manat. Sənəd şirkət daxili müqavilədir. Bina yeni tikili binadır. Əmlakçımızın telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.